Ay şerefsiz Murat Dadaşov. Senin işçilerin bir yerde hamınız bey namus, bey gayret şerefsizsiniz. Şehit aileleri havaktan olubdu təxribatçı. Ay sizin gayretinize tükürüm. Sizde milli gayret olsaydı gururla gelip burada olan hadiseleri çekerdiniz. Sizin gayretiniz yoktu. Siz ASTV'nin filialısınız. Siz siparişe işleyirsiniz. Murat Dadaşov, üç oğlun ölsün. Gözün bu analar kimi ağlar kalsın. Allah eləsin onu oğlanlar. Oğlanlar qədər bu su ilə. Bu gözəl yerə. O təxribatı aparmaz qətrəlmə. Bu balotada dəfin edək. Çorba cor olasın. Sən də oğlun da. Qarnını şişirdib gəzmənlə deyil. Şərəfsizlər bir faciələr. Allah onları öldürsün. Qeyrətiniz var. Bunu çəkin. Bey qeyrətlər. Yoxdur sizdə qeyrət. Olsaydı gələrdiniz. Ay Murad Dadaşov. Gəl bax. Çıxıb yalandan orada xərciyə söyləmə onu. Biz təxribatçı olsaydım.